Xeyirli olsun. Əsas yol 596 yolu görürsünüz, Narıncı market. Orada da 7 nömrəli məktəbdir. 2 otaqlı, 3 otaqlı həyət evlərimiz çıxıb təmirli. Keçək bir dənə həyət evlərlə tanış olaq inşallah. Kupçalı. Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Yola yaxın ev istəyirsiniz, gözəl evlər bizdə. 3 otaqlı, tam təmirli. Bax darvazasına kimi alıblar. İnşallah ev yiyəsi dəyişdirəcək, təzə darvaza qoyacaq. Kürsülüdür, qoşa daşla tikilib, dəyərli izləyicilərimiz. Kupçalıdır həyət evimiz, tam təmirlidir. Burada yerləşir uşaq yataq otağı, 3 otaq. Prospekt yolunun kənarı, dəyərli izləyicilərimiz. Burada yerləşir mətbəx, studiya. Və baş tərəfdə, dəyərli izləyicilər, mətbəxdir, qonaq otaqdır. Oturdun səliqəli, yeməyini bişirdin, elə buradan oturub yeməyini yedin. Tam təmirlidir, dəyərli izləyicilərimiz. Bir dənə burada yerləşir sanitar qovşağı. Deməli neçə oldu? 1, 2, 3 otaq da demək olar ki. Bir dənə də yataq otağımız burada yerləşir. 7 nömrəli məktəbə, dəyərli izləyicilərimiz, piyada məsafə. Prospekt yolun kənarı, şəhərə gedən marşrutda 5 metrə çıxdın, yolun ağzı, mindin, şəhərə gedən avtobusa getdin, şəhərə işləri gördün, qayıdanda da həmin avtobusdan qayıdırsan həyətə, yəni evə doğru, dəyərli izləyicilərimiz. İşığı, bütün kommunallar mövcuddur. Qiymət isə